Rusiyada yaşayan tanınmış Azerbaycanlı vəkil vəfat edib. Biqaz APA-ya istinadən xəbər verir ki, bu gün Rusiyadakı Azərbaycan diasporunun fəal üzvü Nizami Bəşirov uzun sürən xəstəlikdən sonra dünyasını dəyişib. 1968-ci il təvəllüdlü Nizami Yaşar oğlu Bəşirov Rusiyadakı Azərbaycanlıların ictimai-siyasi həyatında aktiv iştirak edib. Vəkillik fəaliyyəti ilə məşğul olan Nizami Bəşirov, Moskvanın Bəşirov və tərəfdaşları vəkillər kollegiyasına rəhbərlik edib. Allah rəhmət eləsin.